ölkəmizdə yaşayan azsaylı xalqların mədəniyyətlərinin öyrənilməsi və təbliği məqsədi ilə növbəti kiçik sərgi bu rayonda təşkil olunub. Talışların mədəni irsinə, mətbəxinə aid nümunələr nümayiş edilib, eləcə də yerli sənətkarların əl işləri sərgilənib. Lənkəranın məşhur nənələr folklor qrupu, rayon mədəniyyət mərkəzinin babalar, xor və rəqs. Aylalo folklor rəqs qruplarının çıxışları maraqla qarşılanıb. Cəmiyyətin və medianın inkişafı ictimai birliyinin azsaylı xalqların mədəni irsinin təbliğinə xidmət edən layihə çərçivəsində bundan daha doğrusu əvvəl Qax, İsmayıllı və Qubada da sərgi açılıb və seminar keçirilib. Bugün dünyada bir çox siyasi proseslər, hadisələr baş verir və biz görürük ki, necə müxtəlif millətlərə, xalqlara, mədəniyyətlərə, dinlərə ayrı seçkilik nümayiş olunur və bu təbii ki bir çox insanlarda narahatlıq və xof yaradır, amma şükürlər olsun ki bizim məmləkətdə, bizim ölkəmizdə yaşayan azsaylı xalqları və bizləri bu kimi problem narahat etmir. Çünki bizim ölkəmiz dünyada nümunə göstəriləcək, hətta deyərdim barmaqla sayılacaq ölkələrdən biridir.